Salam, hər vaxtınız xeyir olsun. İTV Xəbərin saat 12 buraxılışı ilə studiyada Nərmin Salmanovadır. Əvvəlcə bu saatın əsas xəbər başlıqlarına birlikdə nəzər salaq. Azərbaycan ordusunun bölmələrinin Laçın şəhəri, Zabux və Sus kəndlərinə daxil olmasının növbəti video görüntüləri yayımlandı. Laçın rayonunun tam olaraq Azərbaycanın nəzarətinə qaytarılması hansı üstünlüklər verəcək? Yerli və xarici ekspertlər İTV Xəbərə danışdılar. Azərbaycanda akreditə olunmuş diplomatik korpusun nümayəndələrinin Şuşaya səfəri davam edir. Ukraynanın bir neçə şəhərində ötən gecə də sakit keçmədi. Radiasiya təhlükəsi ilə əlaqədar Zaporojye sakinlərinə yod tabletlərinin verilməsinə başlanıldı. İndi isə daha ətraflı. Müdafiə Nazirliyi Azərbaycan ordusunun bölmələrinin Laçın şəhəri, Zabux və Sus kəndlərinə daxil olmasının növbəti video görüntülərini yayımlayıb. Həmin tarixi anın kadrlarını təqdim edirik. Laçın rayonunun tam Azərbaycanın nəzarətinə keçməsi ilə 10 noyabr bəyannaməsinin daha bir bəndi yerinə yetirildi. Bununla da Ermənistanın bütün cəhdlərinə baxmayaraq Azərbaycan dövlətinin gücü və iradəsi növbəti dəfə həll edici oldu. Bəs Laçının nəzarətimizə qayıtması Azərbaycana hansı üstünlüklər verəcək? Bu barədə növbətdə sujetimizdə. Yüksək dağlıq ərazidə yerləşən Şərqi Zəngəzur İqtisadi rayonunun 5 bölgəsindən biri və ərazi baxımından ən böyüyü Laçın. Artıq Laçın şəhərinin Azərbaycanın tam nəzarətinə keçməsi ilə sözü gedən İqtisadi rayonunun tərkibi də tamamlanmış oldu. Əvvəla onu vurğulayaq ki, Azərbaycan ordusunun Laçına yerləşməsi ilə qurulan böyük iqtisadi planlarında, layihələrində bir addımlığındayıq. Laçından keçən yolu alternativ yeni avtomobil yolunun istifadəyə verilməsi ilə bura Azərbaycan eləcə də regionun digər ölkələri üçün tranzit trayektoriyaya çevriləcək. Təbii olaraq Laçının inkişafı ümumilikdə ölkə iqtisadiyyatı üçün də əhəmiyyətlidir. Laçının iqtisadiyyatın ayrı-ayrı sahələri üzrə potensialına nəzər getirdikdə ərazi heyvandarlığın inkişafı üçün əlverişlidir. Elə bir müddətdir yaylaqlarına heyvandarlıq və arıçılıq təsərrüfatlarının köçü də bəs deyil. Çünki burada geniş yayılmış subalp və alp çəmənlikləri heyvandarlığın inkişafı üçün ciddi şəkildə töhfə verir. Çünki bilirik ki, alp çəmənlikləri bilavasitə otlaq ərazi üçün daha potensial olsa da subalp həm otlaq, həm də biçənə yol üçün istifadə zəruri bir effektlər vermiş olur. Eyni zamanda da burada 3 filiz yatağının, eyni zamanda 37 qeyri filiz yatağının mövcudluğu bu rayonun sənaye əhəmiyyətini də artırır. Eləcə də coğrafi mövqeyi, tarixi abidələri, mineral bulaqları, dağ meşələri buranın turizm əhəmiyyətini də artırır. Və Qarabağ eləcə də Şərqi Zəngəzurda 3 yeni havalimanından birinin məhz Laçın üçün nəzərdə tutulması gələcəkdə turistləri bura daha da yaxın edəcək. Beynəlxalq hava limanı gələcəkdə də buranın həm təhlükəsizlik baxımından, həm turistlərin daha aktiv şəkildə bu bölgələrə rahat ziyarət etməsi baxımından əhəmiyyəti böyükdür və qeyd etmək lazımdır ki, bu Azərbaycanın ən hündürdə yerləşən hava limanı olacaqdır. Laçın qış, yay turizmi, mineral suları ilə sağlamlıq turizmi, ekoloji turizm növlərinə kifayət qədər uyğun bir ərazidir və gələcəkdə də bu potensialdan istifadə olunacaq. Artıq Laçın şəhərində infrastruktur layihələrinin icrası da həyata keçirilir. Dövlət başçısının tapşırığına əsasən Laçın şəhəri, Zabux və Sus kəndlərinin dağıdılmış enerji infrastrukturu yenidən qurulur. Eləcə də qeyd edilən ərazilərdə Azərbaycan ordusu bölmələrinin yeni dislokasiya məntəqələrinə yerləşdirilməsi, həmçinin zəruri mühəndis işlərinin görülməsi istiqamətində fəaliyyətlər davam etdirilir. Bütün bunlar bir yana, yəqin ki, Laçınlar üçün Laçına böyük köç də uzaqdan deyil. Nərmin Kərim, Namiq Sadıq İTV Xəbər. Azərbaycan Laçında bayraq ucaltmaqla Ermənistanı üçtərəfli bəyanatın şərtlərinə əməl etdirir. Bunu Türkiyəli politolog Güngör Yavuz Aslan İTV Xəbərə açıqlamasında deyib. Bu Zəngəzur koridorunun
açılması için en önemli etkenlerden biri. Yani Azerbaycan tarafı taahhüdünü yerine getirdi. 32 kilometrelik yolu aştı. Buna karşı Erivan tarafı anlaşmadaki taahhüdünü yerine getirip Nahçıvan ve Bakü'nün bağlantısını sağlayacak Zengezur koridorunu açmak zorunda. Diğer yandan da tabii Karabağ'ın güvenliği açısından. Orada Ermeni unsurlar işte ormanları yaktılar, evleri yakıp gittiler. Ve bir risk taşıyordu. Laçin ve çevresindeki bu güvenlik riski de ortadan kaldırılmış oldu. Sadece belirlenen o yolu kullanabilecekler. Onun dışında Laçin'le hiçbir alternatifleri olmayacak. İllərdir bu günü gözləyirdik, həsrətlə, intizarla, gözyaşlarıyla. Laçın adı gələndə ürəyimi sızlayırdı. Laçın sakini Şimşat nənə deyir bunları. 84 yaşlı qadının Laçınla bağlı xatirələrini isə növbəti sürətimizdən eşidəcəksiniz. Sevincini sözlərlə bəziyə bilməyən Şimşat nənənin əslində söz deməyinə ehtiyac yoxdur. Gözlərinə baxmaq kifayətdir. Deyir, Laçının tamamilə Azərbaycan ordusunun nəzarətinə keçməsi dizlərmə taqət, gözlərmə nur oldu. 30 ildir bu günün həsrəti ilə yaşayırdıq. Artıq xəyallarımız gerçəkliyə qovuşdu. Kövrəldim. Laçının o yolların göstərdiyi, çayın göstərdiyi. Televizordan yanına çıxdım, işırtıq çala-çala gəldim bu qızıma dedim ki, ay qızım, sənin də gözlərin aydı, mənim də gözüm aydı. Laçın alınıbdır. Uşaqlığını, gəncliyini Laçında keçirən Şimşat nənənin indi 84 yaşı var. Laçın işğal olunandan ailə üzvləri ilə birlikdə Qubanın 2-ci Nüqədi kəndində yaşayır. Bütün bu illərdə həm onun, həm də ailəsinin yeganə istəyi doğma yurda qayıtmaq olub. 30 ildir Laçının suyuna, havasına, torpağına həsrət qalan Şimşat nənə kimi elə torpaq da doğmalara qucaq açmağa tələsir. Çox dövlətimiz var idi. Varımız, mülkümüz hamısı qaldı Laçında. Heç nə gətirə bilmədik. Həyatın qapısını açdıq, heyvanı doldurduq bağa. Heç nə götürə bilmədik. Ailənin digər üzvü Şimşat nənənin qızı Zərifə də doğma yurda qayıdacaqlarına olan inamını heç vaxt itirməyib. Laçını tez-tez yuxularında görən, təndirə çörək yaparaq Laçınımı zümzümə edən Zərifə Səmədovanın da ən böyük istəyi doğma yurda qayıdışdı. Biz elə 30 ildir Laçından çıxmışıq. Çox sevincliyəm bugünkü gündə. Televizorda eşidən kimi çox sevindim, çox daha doğrusu ağladım da, kövrəldim də. Elə çörək də pişirirdim. Çörək də pişirə-pişirə dedim, keç gələ, yenə qayıdım öz evimizə, həminki yerdə yenə bu çörək pişirim. Yuxuma da girir, əlbəttə ki, niyə girmir? Kim öz yerin yurdu xatırlamaz, həmişə xatirimizdədir, həmişə xəyalımızdadır. Sağ olsun prezidentimiz bu hissləri bizə yaşatdığına görə. Laçın bu ailə üçün təkcə ən müqəddəs arzu deyil, həm də doğma yurdun adını daşıyan övladdır. Balaca Laçın şəkillərdə gördüyü evi bir də gözləri ilə görmək istəyir. Mən Qubada doğulmuşam. Laçın haqqı düşünürəm. Laçın haqqı düşünürəm ki, Laçına babamla tez bir zamanda gedəcəyim. Və oranın Qubada yaxşıdır, amma mən babamla Laçına getməyi çox istəyirəm. Bax, bu görüntülər ordumuzun Laçına ilk daxil olduğu vaxt çəkilib. Elə bu ev də Şimşat nənənin evidir. Allah ömrə ailəsin ki, vəhşi münasibətə tuş gələn bu mənzərə gülə, çiçəyə, daha gözəl evlərə çevirsin. Yəni mən buranı çəkməyib gedə bilməzdim. İllərin həsrəti, kədəri, niskili bitir bu yolda qan töküb can verənlərin ruhu da şaddır. İşğaldan azad edilən digər rayonlarımız kimi Laçının da yeni inkişaf mərhələsi başlayır. İndi qalır qrup yaratmaq. Ramiz Ramazanlı, Polad Tahirova, Aysən Ələkbərova, İTV Xəbər. 1992-ci ildə Laçın rayonu Ermənistan tərəfindən işğal edildikdən sonra Goranboy rayonunun Ballıqaya kəndi ərazisində məskunlaşmış və təsərrüfatla məşğul olan dinc sakinlər həmin ilin avqustun 27-sindən 28-sinə keçən gecə erməni silahlı dəstələrinin üzvləri tərəfindən qətlə yetirilmişdi. Xeyli insan isə yaralanmışdı. İş üzrə çoxsaylı istintaq hərəkətləri həyata keçirilib, o cümlədən ekspertizalar təyin edilərək icraya göndərilib. Bunu hərbi prokurorun köməkçisi Firad Əliyev ictimai televiziyaya açıqlamasında bildirib. Aparılmış istintaqla müəyyən edilmişdir ki, 28 avqust 1992-ci il tarixdə erməni silahlı qüvvələrinin üzvləri Laçın rayonundan gələrək Goranboy rayonunun Ballıqaya kəndi arasında məskunlaşmış dinc sakinlərə hücum edərək həmin sakinlərdən 24 nəfərini amansızcasına qəsdən öldürərək onları həyatdan məhrum etmiş, 9 nəfərə isə müxtəlif dərəcəli bədən xəsarətləri yetirmişlər.
Qətlə yetirilənlər sırasında hətta 6 aylıq körpə belə olmuşdur. Azərbaycan xalqına qarşı törədilmiş sülh və insanlıq əleyhinə olan cinayətlər, müharibə cinayətləri, terrorçuluq cinayətləri və digər cinayətlərin istintaqı ilə əlaqədar istintaq əməliyyat tədbirləri davam etdirilir. Azərbaycanda aktivitet olunan diplomatik korpus nümayəndələri və hərbi ataşələr işğaldan azad olunan ərazilərə səfər edir. Səfər çərçivəsində Füzuli şəhərində olan qonaqlara burada görülən işlərdən bəhs edilib. Təfərrüatlar növbəti sücretdə. Füzuli Beynəlxalq Hava Limanı Azərbaycanda akredite olunmuş diplomatik korpus nümayəndələrini və hərbi ataşələri daşıyan təyyarəni qarşılayır. Müxtəlif ölkələri təmsil edən 100-ə yaxın diplomatın bir qismi bugün, digərləri isə sabah bölgəyə təşrif buyuracaqlar. Əvvəlcə qonaqlara işğaldan azad olunan ərazilərin yeni baş planı və sözü gedən ərazilərdə qurulacaq infrastruktur barədə məlumat verildi. Dünyanın dörd bir yanından olan diplomatlarla yola düşürük. İlk dayanacaq ermənilərin uzun illər boyu minalarla çirkləndirdiyi ərazilərdir. 30 illik işğal dövrü ərzində minalardan ən çox çirklənmiş sahələrdən biri də Füzuli rayonunun dövlət yarlı kəndi ərazisi olub. Eləməz bu səbəbdən diplomatik korpus nümayəndələri və xarici attaşələr bu əraziyə gələrək mina təmizləmə işləri ilə yaxından tanış olublar. Səfər iştirakçılarının bölgədə şahid olduqları ilə bağlı düşüncələri isə bir mənalıdır. Biz Qarabağın tarixini çox yaxşı bilirik. Azərbaycan bizim türk qardaşımızdır. Biz həmçinin münaqişənin tarixi ilə bağlı da məlumatlıyıq. Mən ilk dəfə Qarabağdayım və burada dağıntıların miqyası ilə tanış oldum. Qonaqlar həmçinin Füzulinin köhnə şəhər mərkəzinə gələrək buradakı dağıntıları və erməni vandalizminə şahidlik etdilər. Nasıl bu gözəl yerdir, buralara Füzuli şəhərinin mərkəzi, məsələ doğalı da gözəl, nasıl böylə yapılır deyə kendim düşünüyorum. Yəni Azərbaycan dövlətinin vəkilləri, şimdi təmsilçilər şimdi bizə anlattı ki, burası nasıl olacaq, açıq hava müzesi olacaq dedi. Səfər çərçivəsində növbəti və sonuncu dayanacaq. Əhməd Bəyli Füzuli Şuşa avtomobil yolu üzərində tikilən tunel. Qonaqlara tikinti işləri barədə ətraflı məlumat verildi. Yol üzrə ümumilikdə 130 ədəd dairəvi və düzbucaqlı boru, 7 ədəd körpü, 7 ədəd tunel və 9 ədəd viadukun tikintisi planlaşdırılır. Hal-hazırda struktur tikintiləri üzrə 70% işlər tamamlanmışdır. 2024-cü ildə bütün yolun təhvil verilməsi planlaşdırılır. Bununla da Azərbaycanda akreditdə olunan diplomatların azad olunan ərazilərə təşkil edilən səfərinin birinci günü başa çatdı. Qarşıdakı gündə isə qonaqlar Azərbaycan mədəniyyətinin paytaxtı ilə yaxından tanış olacaqlar. Sərxan Kemallı, Süleyman Həmidov, Coşqun İskəndərov, İTV Xəbər. Partlayışlar, dağıntılar, itkilər. Ukraynanın bir neçə şəhərində ötən gecə də son 6 aydan fərqlənməyib. Xarkov və Zaporojye yenidən raket hücumuna məruz qalıb. Bu arada radiasiya təhlükəsinə əlaqədar Zaporojye sakinlərinə yod tabletlərinin verilməsindən başlanılıb. Rusiya ordusu iki istiqamətdə qüvvə toplayır. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının yeni hesabatında deyilir. Bundan başqa avqustun 27-sinə keçən gecə Ukraynanın bir sıra şəhərlərində hava hücumu xəbərdarlığı səslənib. Xarkovda partlayışlar olub, bildirilib ki, hücuma şəhərin mərkəzi məruz qalıb. Zaporojye'də yenidən raket ateşinə tutulub məlumata görə zərbələr Zaporojye'nin infrastruktur obyektlərinə və vilayət mərkəzinə yaxın ərazilərə indirilib. Bu arada Zaporojye vilayətinin sakinlərinə yod tabletlərinin paylanmasına başlanılıb. Preparat Zaporojye Atom Elektrik Stansiyasından 50 kilometrlik zonada yaşayan sakinlərə verilir. Bu tabletlər radiasiyanın yayılması halında yodun atmosferdən qalxına bənzər vəzinə daxil olmasından qoruyur. Qeyd edək ki, stansiyanın ətrafı bir neçə həftədə ateşə tutulur. İki gün əvvəl Zaporojye Atom Elektrik Stansiyası ilk dəfə bir sutqalıq elektrik şəbəkəsindən ayrılıb. Avropa İttifaqı stansiya ətrafında yaranan vəziyyətdən narahatlığını ifadə edib.
Türkiyə, Finlandiya və İsveçin imzaladığı üçtərəfli memorandum çərçivəsində qurulan daimi birgə mexanizmin ilk icvası olub. Finlandiya Xarici İşlər Nazirliyinin dövlət katibi Jukka Salovaara toplantı ilə bağlı açıqlamasında Türkiyə ilə konsensus əldə etdiklərini bildirib. NATO-nun baş katibi Jens Stoltenberg də Finlandiyada keçirilən üçtərəfli görüşü dəyərləndirib. O görüşü alqışladıqlarını bildirib. İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Növbəti buraxışımız saat 15:00-da olacaq. Gələn görüşlərə dək.